Özelliklə niyyət mövzusunda Allah Celle Celaluhu iman sahiblərinə elə gözəl formul vermişdir ki, bir müsəlman torpağı belə qızıla çevirə bilər. Bir hədisdə Resulullah sallallahu aleyhi ve sellem belə buyurmuşdur. İnnəməl ə'məlu bin niyyət. Bütün əməllər niyyətə görədir. Yalnız bəzi insanlar bu hədisə dayanaraq yaxşı niyyətlə pis əməllərin yaxşılığa, günahların da savaba çevriləcəyini zənn edir. Bu düşüncə yanlışdır. Şübhəsiz ki, günah hər zaman günahdır. Nə qədər yaxşı niyyətlə edilirsə edilsin, caiz ola bilməz. Məsələn, bir şəxs birinin evindən oğurluq edərkən oğurladıqlarımı sədəqə verəcəm deyə niyyət etsə, bu niyyətdən dolayı oğurluğun günahı bağışlanmaz. Rasulullah sallallahu aleyhi ve sellemin bütün əməllər niyyətə görədir buyurmasının mənaları bunlardır. Düzgün niyyətlə edilmədiyi zaman heç bir yaxşılığa savab verilməz. Məsələn, namaz sadəcə Allah Celle Celaluhu rızası üçün qılınarsa, savab əldə edilər. Əgər göstəriş üçün qılınarsa, savab yerinə günah qazanır. İzah etmək istədiyimiz əsas məsələ budur. Mübah və caiz olan əməllər etməklə savab da qazanılmaz, günah da. Əgər bu mübah işlər yaxşı niyyətlə edilərsə, ibadətə çevrilər və savab qazanırlar. Məsələn, yemək və içmək mübah əməllərdəndir. Ancaq yeyib içərkən sağlam olub bu gücü Allaha Cəllə Cəlaluhu itaat yolunda sərf etməyə niyyət edərsə, onun bu yemək yeməsi savab qazanmağa vəsil olar. Və ya Allah Cəllə Cəlaluhu mənim üzərimə nəfsimin haqqını yükləmişdir. O haqqı əldə etmək üçün yemək yeyirəm deyə niyyət edərsə, yenə savab qazanar. Ya da bu yeməkdən əldə edəcəyim rahatlıqdan və ləzzətdən dolayı Allaha Cəllə Cəlaluhu şükr edəcəm desə, yenə bu niyyətindən dolayı savab qazanır. Qısaca, yaxşı niyyət səbəbi ilə ibadətə çevirtilməyəcək və savab qazanılmayacaq heç bir mübah əməl yoxdur. Hər gün etdiyimiz bəzi əməlləri yaxşı niyyətlə savaba çevirə biləcəyimizə dair bəzi nümunələr bunlardır. İstəyir ticarət, istəyir kənd təsərrüfatı, istəyir sənəd və istəyir dövlət qulluğu hər nə şəkildə olursa olsun çörək pulunu təmin etmək üçün çalışarkən, insan bu qazandıqlarımla Allahu Teala'nın həm özüm, həm də ailəmlə əlaqəli mənə verdiyi vəzifələri əda edəcəyim deyə niyyət edərsə, halal qazanmaq üçün etdiyi bütün işləri ibadət və savaba çevirirlər. Bundan başqa artan pulu kasıblara və digər xeyir işlərinə xərcləməyi niyyət edərsə, daha çox savab qazanır. Bir şəxs elm öyrənərkən bu elmlə məxluqata xidmət edəcəm deyə niyyət edərsə, niyyətinə görə savab qazanır. Məsələn, din elmi öyrənən insanlara dini çatdırmağa, tibb sahəsini öyrənən xəstələrə xidmət etməyə, mühəndislik sahəsini öyrənən ölkə və millətinə xidmət etməyə, başqa sahəni öyrənənlər də ehtiyacı olan insanlara bildikləri ilə kömək etməyə niyyət edərlərsə, inşallah təhsil prosesində bu niyyətlərinə qarşılıq savab qazanmağa davam edəcəklərdir. İnsan bir peşə seçərkən Allahu Teala ruzi verəndir. Mütləq bir yolla hər kəsə ruzi veriləcəkdir. Ruzini əldə etmək üçün bir çox yol var. Ancaq mən insanlara xidmət etmək məqsədi ilə bir dolanışıq yolu seçirəm şəklində niyyət etməlidir. Beləliklə, peşə onun savab qazanmasına vəsilə olur. Məsələn, həkim olmağı fikirləşən biri bir çox ruzi qazanmanın yolları olmasına rəğmən, mən bu yolu xəstələrə yardımcı olmaq niyyəti ilə seçirəm desə və bu işin qarşılığında uyğun ödəniş alsa, inşallah bu niyyətinin savabını qazanar. Niyyəti həqiqətən belə olan şəxsə pulsuz və kasıb xəstələr gəldiyində onları ödənişsiz və ya çox az ödənişlə müalicə etmək istəyi də yaranır. Parça ticarətlə məşğul olan şəxs, İslama görə geyinmək Allahın Cəllə Cəlaluhu əmridir. Mənim bir çox peşə arasından bu peşəni seçmə səbəbim, Allahın Cəllə Cəlaluhu əmrini yerinə yetirilməsində insanlara faydam olsun deyə niyyət edərsə, inşallah bu peşə o şəxsin əcr qazanmasına səbəb olar. Eyni şəkildə dövlət məmuru olan biri işlədiyi işlə insanların ehtiyaclarının aradan qaldırılması məqsəd olarsa, bu iş qarşılığında maaş alsa da inşallah bu niyyətlə savab qazanır. Gözəl paltar Allahın Cəllə Cəlaluhu verdiyi nemətləri bəlli etmək və baxanlar üçün geyinilməlidir. Özünü böyük göstərmək üçün və sərvət nümayiş etdirmək üçün geyinilməməlidir. Uşaqları sevərkən bu cür niyyət edilməlidir. Rasulullah sallallahu aleyhi ve sellem uşaqlarını sevərdi, onları sevmək sünnətdir. Ev işlərinə kömək edərkən, Rasulullah sallallahu aleyhi ve sellem evə gəldiyi zaman ailə üzvlərinə kömək edərdi deyə niyyət edilməlidir. Həyat yoldaşı və övladlarla gözəl münasibətdə olarkən, onlara yaxşı davranmaq Rasulullahın sallallahu aleyhi ve sellem sünnətidir.
və yaxşı davranmağa əmr etmişdir deyə niyyət edilməlidir. Qonaq qəbul edərkən, qonağa xidmət etmək sünnətdir və müminin haqqıdır deyə niyyət edilməlidir. Evin həyətində fidan və ağac əkərkən insanlar və heyvanlar faydalansın, onları seyr edənlər gözəl mənzərədən həzz alsınlar deyə niyyət edilməlidir. Qadın həyat yoldaşını razı salmaq niyyəti ilə bəzək və ziynətlərlə bəzənməli, kişi də xanıma razı salmaq və rahatlıq üçün təmizliyə önəm verməlidir. Haram olmayan oyun və əyləncələrlə zərurət halında məşğul olarkən, fərzlərin ədasında dinc olmaya və tənbəlliyi üzərindən atmağa niyyət edilməlidir. Saat istifadə edən şəxs bu saat sayəsində namaz vaxtlarına diqqət göstərməyə və zamanın qiymətini bilib zamanını yaxşı işlərdə sərf etməyə niyyət etməlidir. Bu qədər saydığımız örnəklər dağınıq örnəklərdir. Yoxsa İmam Ğazzali rəhmətullahi aleyh İhya-ül Ulum adlı əsərində insanın həyatındakı caiz işlərdən yaxşı bir niyyətlə savaba çevrilməyəcək heç bir iş yoxdur. Hətta ər-arvad əlaqələrində bir-birlərinin haqlarını əda etməyə, bununla əxlaq və iffətlərini qorumağa niyyət edərlərsə, bu əməlləri qarşılığında da savab qazanarlar demişdir.